Latun və bürüncdən olan büstü uğurlamaqda şübhəli bilinən Bakı şəhər sakinləri saxlanılıblar. Bakı şəhər Baş Polis İdarəsi və Xəzər rayon Polis İdarəsinin 2-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində martın 26-sında Buzovna qəsəbəsindəki orta məktəblərdən birinin qarşısında quraşdırılmış 7000 manat dəyərində latun və bürüncdən olan büstü uğurlamaqda şübhəli bilinən əvvəllər məhkum olunmuşlar. Bakı şəhər sakinləri Elman Mirzəyev, qardaşı Eldar Mirzəyev, Vida Quliyev, Emil İskəndərov və Ruslan Səmədov tutulublar. Dəstə üzvləri uğurladıqları büstü sataraq əldə etdikləri pulu aralarında bölüşdürüblər. Qeyd edilən büst aşkar olunaraq polis əməkdaşları tərəfindən maddi sübut kimi götürülüb. 3-4 gün bundan qabaq elə uşaqlarla görüşdü, getdi biz onların məktəbin əcindən o heykəri uğradı, apardı, uğradı. Qazında da metal verən yerə verdik, 450 manatı pulu da böldük, polis da bizi tutdu, elədiyim əməllərindən peşmanım. Qardaşıma zəng eləmişəm, taksi kimi gəlib, aparıb biz uşaqlarla bu zamanı oradan heykəl götürmüşük. Satmışıq, pulu ölçmüşük. Faktla bağlı Xəzər rayon polis idarəsinin istintaq şöbəsində araşdırmalar davam etdirilir. Bu şəxslərin paytaxt ərazisində digər analoji cinayətlər etdikləri də istisna olunmur. Onların əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis idarə, şöbə və bölmələrinə, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat verə bilərlər.